Bilmirəm, yaxşı. Bəs mən gəlim sən axı gizlədəsən, olmaz axı, qurban olum sağ. Nə belə olmaz axı. Bəs 80,000 dənə erməni verəsən, bir dənəcə onu tüküm vermərəm, ey mən. Bəs Habili nətə? Bax, onu vermək olmaz. Olmaz ya, tövbə vermək olmaz. Ay, qanlar, qanlar. Allah sağ qurban olum, onlara gələn qadana macət hayal. Bir gözlədi, gəldilər, doğuşdular bir dənə. Qoca deyilir, gündür. Dedim ki, gündür. Bilmirəm. O ev dağıldı, dağıldı. Dağılmadı. Səni burada damatın içində göndəriyək. İsa salmağa mən vur düşməndən. Hadi, salmağa.